Dostlar ve değerli izleyiciler, yeni videoda hər birinizi salamlayıram. Rusiya Nöqə Məclisliklər üçün maraqlı videolar paylaşmışam, maraqlı planlar vermişam. Amma proqramlar əsasında bir neçə proqram vardır ki, sırf Rusiyanı sıfırdan öyrənən tələbələr üçün yetərlidir. Bəlkə burada belə bir bəlli bir məqam var ki, Rusiyanı sıfırdan öyrənəndə, əlbəttə ki, biz Azərbaycan dilindən və ya da Türk dili üzərindən öyrənməyə start veririk. Bunun üçün mən sizlərə bir neçə proqram verəcəm. Və o proqramlardan birini hal-hazırda sizə təqdim etmək istəyirəm. Amma bir neçə, axırda isə bütün proqramları sizlər üçün, necə deyim, Play Store bölməsində necə yükləmək olar, onun şəklini sizlərə verəcəm. Burada, məsələn, fikir versəz, məsələn, müəyyən mövzularla bağlı sözlərdir. Onların, necə deyərlər, tərcüməsini və sözü bilmirsinizsə, bunun üzərinə vurursunuz və tərcüməsini verir. Sıfırdan dil öyrənmək istəyən tələbələr üçün çox yetərli bir proqramdır. Ona görə də hər bir kəsə bu proqramlardan istifadə etməyi məqsəd edirəm. İndi isə sonda mən sizə o proqramlardan əlavə hansı proqramlar var, onları göstərəcəm, onları yükləməyi unutmayın.